Davud, səncə sən bizə hər şeyimi danışırsan? Yox, vallahi mən yalan danışmıram. O göydə bir Allah haqqı. Allaha mən inananam. Dünyada həmən adamı getdim bağışda. Bir də bir yaddaşını təzələ. Səncə sən bizə hər şeyi doğru mu danışırsan? Sən bilirsən ki, mən bu sualı adətən verəndə əlimdə informasiya olur deyə verirəm. Bir də sual verirəm. Səncə sən bizə doğruları mı danışırsan? Bəli, doğru, Allah'ın dostu. Sonra getdim, aprelin 4-dündən mən evdən çıxdım. Qardaşım gildə qaldım, maşında yatdım. Bütün qonşularım Allah şahididir. Mən yaşadığım yerdə gedək, hamı gördü mənim yatmağım, tamam, durmağım. Bax. Evindir, eşiyindir, çəkin dedin, göstər, sağlığına qismət, evin var. İndi biz o kadrları bir-bir göstərəcəyik birazdan. Çünki deyirdin ki, evimi görsələr, bəzi xanımlar istəyərlər mənə gəlmək. Hamısını verəcəyik. Amma bunu bir də, bax, təkrar və sonuncu dəfə sual verirəm. Sən bizə hər şeyimi danışırsan, bizdən nəyi gizlədirsən, bir yadına sal. Heç bir, mən saxladığım maliyyəyi hər adam saxlamayıb. Tamam. Bir də bunu deyim, 18.001 oğuruyuf, 15.001 oğuruyuf, 10.401 oğuruyuf, 10.000 qızıl aparıb evimin əşyəsini. Əgər yalan deyirəmsə də Allah maqənim olsun. Tamam. Mən neyinim ki, qarşıma pisi çıxıb. Davud. Hacan. Sizə qara deyirsiniz, dərmanlar içirdirdi. Bəli. Ginekolog yanına gedir. Ginekologun sizə nə adiyyatı onu siz? Deyim ki, sonsuzluğa görədir. Yox, övladınız da var. Yəni, o dərmanları o içirdirdi. Siz nə deyib içirdiniz onu? Demirdin ginekologdan mənə nə? Almaz xanım var, Cəfərov Almaz. Gözəl insandır, məni yaşaq tanıyır. Ermənistanlıdır. Onun adını işlətdiyinə görə mən içmişəm bu dərmənləri. Yəni, niyə? Bəlkə o yalandan işlədim. Yalan deyibdə yuxuya verir, mənim məhv edirdi. Bəlkə başlayıq. Sənə nə diyaqnoz qoydular? Nə dedilər? Əsəblərim mi yerində? Mən məsələn, mən o şükür, əsəb olan maşın mı sürür? Həyacan mı keçirdi? Üzür istəyirəm. Mən rəhmindən əməliyyat olmuşam. Nəyə görə içirdirdi o dərmanı? Deyirdi ki, Almaz xanım... Yox, təzdənən üzür istəyirəm. Mən onu malcə eləmişəm. Bağışlayım, üzür istəyirəm. Sən bizə bir şeyi, buyurun Günay xanım. Mən demək istəyirəm ki, indi müəllim dedi, Cəfər və Almaz xanımı mənim rəfiqəmin anasıdır. Çox yaxşı, çox düzgün, yəni ideal belə bir insandır və onun ümumiyyətlə adının hallanmağını mən heç belə bir siz heç, məncə heç hallanmasın burada. İxtisası nə? Ginekologdur, yəni heç bir əlaqəsi yox. Yəni o qədər düzgün, dindar, yəni ki, xayiş eləyirəm, ümumiyyətlə xayiş eləyirəm ki, onun adı səslənməsin. Almaz xanıma getdim dedim, Səbinə də onun köməkçisidir, getdim dedim, ay Almaz xanım, dedim, valla xəbərim yoxdur. Əlbəttə xəbəri olmaz, yəni mən sizə deyirəm ki, o, siz özür istəyirəm, siz rahat onda onun adını bugün hallandırırsınız. 18 min evdən bir yoxa çıxdı, 15 min icra hakimiyyəti mapul verdi, 30.500. Ay Davud, sən arvadınla bacarmırsa, gəlib burada Almaz xanımın adını çəkib... Almaz xanım haqqında nə deyirəm ki? Tamam, yaxşı, yəni onun adını çəkməyin. Gəl belə eləyək də, əgər sən getmirsən, demirsən, adamın xəbəri yoxdursa... Qoy həkimimiz həkimliyini eləsin.